Deməli, biz bugün Rəvanə müəllimə ilə başlayaq. Rəvanə müəllimə, Bəli, buradasınız. müəllimə. Adınız Rəvanədir, yəqin ki. Bəli, müəllimə. Müəllimə, məktəbə qədər təhsil neçə yaş aralığını əhatə eləyir? 1-6 yaş. Bəli. Bəs müəllimə, siz mənə yaş kateqoriyasına görə neçə əsas qrup var bağçada qeyd edə bilərsiniz? Hansı yaş qrupları var? Kiçik qrup, böyük qrup. Kiçik qrup, orta qrup, böyük qrup, məktəbə hazırlıq qrupu. Bu qruplar hansı yaş aralığını əhatə eləyir? Yəni kiçik qrup, orta qrup. Qrup 2-3 yaş, orta qrup 3-4 yaş. Birinci körpələr qrupu 1-2 yaş, ikinci körpələr qrupu 2-3 yaş. Orta qrup. Orta qrup 3-4 yaş. Böyük qrup 4-5 yaş, məktəbə hazırlıq qrupu 5-6 yaş. Bəli. Bəs müəllimə, məktəbə qədər təhsil haqqında qanun Konstitusiyanın neçənci maddəsində əks olunub? 94-cü maddəsinin 1-ci hissəsinin 1-ci bəndində 25 fəsil 25 maddədən 5 fəsil 25 maddə. Bəli. Bəs müəllimə, məktəbə qədər təhsilin vəzifəsində 4 hazırlıq əks olunmuşdu. Onlar hansıları idi? Fiziki hazırlıq, fiziki hazırlıq, şəxsiyyət yönümlü hazırlıq, inkişaf yönümlü hazırlıq. Yox, müəllimə. Bir də nə? Fiziki hazırlıq, şəxsiyyət yönümlü hazırlıq, sosial hazırlıq və intellektual hazırlıq. Yəqin siz inkişaf sahələrindən qarışdırırsınız. 4 inkişaf sahəmiz var idi. Fiziki inkişaf, idraki inkişaf, estetik və yaradıcı və sosial emosional. Yəqin onunla qarışdırdınız. Bəs müəllimə, uşaq yönümlülük dedikdə nə başa düşürsünüz? Uşaqların maraqları və istəkləri nəzərə alınır. Bəli. Yəni uşaqların meyil, maraq, yaradıcılıq imkanları və bir sıra belə deyək də bacarıqları nəzərə alınmaqla təhsil prosesinin formalaşmasıdır. Bəs müəllimə, deyirəm ki, qızlara deyirəm ki, hicab taxın gəlin dərsə. Hansı prinsipi pozuram? Tələb yönümlülük. Xeyr. Yox. Neçə didaktik prinsipimiz var müəllimə? Uşaq yönümlülük, tələb yönümlülük, nəticə yönümlülük, Azərbaycançılıq, dünyəvilik, inteqrativlik, varislik. Varislik, dünyəvilik, inkişaf yönümlülük, bəli. İndi deyirəm ki, qızlara deyirəm ki, dərslərə hicab taxın gəlin. Dünyəvilik müəllimə. Bəli, dünyəvilik. Yerdən yazmayın müəllimələr, hər müəllimə öz yerinə cavab yazsın. Bəs müəllimə, siz mənə qeyd edin, belə deyək də, məktəbə qədər təhsil haqqında Azərbaycan Respublikasının qanunvericiliyinin 3 əsas məqsədi var idi. Bura nələr daxil idi müəllimə? 3 əsas məqsədi? 3 əsas məqsədimiz var idi, qanunvericiliyi. Uşaqların hüquqlarının qorunması, müdafiə eləmək. Məktəbə qədər təhsil müəssisəsində tərbiyəçilər, orada işləyənlərin hüquqlarını müdafiə etmək. Bir də məktəbə qədər təhsilin müasir tələblərə uyğun təşkili. Məktəbə qədər 3 dənə əsas məqsədimiz oldu müəllimə. Uşaqların məktəbə qədər təhsil sahəsində hüquq və vəzifələrini müəyyən etmək, daha sonra təhsil prosesi iştirakçılarının hüquq və vəzifələrini müəyyənləşdirmək, bir də məktəbə qədər təhsilin müasir, belə deyək də, dövrün tələblərinə uyğun fəaliyyətinin təşkil edilməsidir. Yəni, bir növ hansı prinsipimizə uyğun gəlir müəllimə? Dövrün tələbi ilə ayaqlaşırıqsa, müasirlikdən. Tələb yönümlülük. Bəli, tələb yönümlülüyə riayət etmiş oluruq. Bəs müəllimə, mən uşağa, belə deyək də, Gülnara mövzu vermişəm, şeir vermişəm. Deyirəm ki, şeiri öyrən və mənə danış. Amma Gülnarın yadında şeir qalmır.
Hansı prinsip pozular? Nəticə yönümlülük, Yox, müəllimə. inkişaf yönümlülük, Yox, müəllimə, yaxşı oxumamısınız. Müəllimə, Aytəkin müəllimə yazmayın da yerdən zəhmət olmasa. Yəni hər müəllimə öz yerinə cavab yazsın. Yaxşı müəllimə, siz mənə qeyd edin. Xırda motorikanın inkişafı hansı hazırlıqda əks olunub? fiziki hazırlıq, Bəli, bəs müəllimə, xırda motorika nədir, böyük motorika nədir? Fərqi nədədir? xırda motorika, əllər, barmaqlar, Aha, bəli. Böyük motorikaya nə daxildir? böyük motorikaya Yəni ayaq əzələlərinin inkişafı. Kiçik Ayaq motorika, yəni əl hərəkətləridir bir növ. Böyük motor bacarıqları isə bir növ ayaq hərəkətləridir. Aha. Bəs müəllimə, siz mənə qeyd edin. Tərbiyəçi müəllim deyirəm ki, mövzunu keçən zaman həm vizual, həm audial, həm də illüstrasiyalardan, demonstrasiyalardan, video çarxlardan istifadə edərək dərs təşkil edir. Hansı prinsipi qorumuş olar? hansı prinsipi? Nəticə yönümlülük. Yox, müəllimə. Yaxşı öyrənməmsiniz. Bəs müəllimə, deyirəm ki, mən əgər mövzular arasında əlaqəni təmin etmirəmsə, mövzuları bir növ əlaqələndirmirəmsə, hansı prinsipi pozuram? Mövzuları əlaqələn inteqrativlik, Aha, bəli. İnteqrativlik. Bəs müəllimə, varislik dedikdə nə başa düşürsünüz? sadədən mürəkkəbə doğru. Aha, Uşaqlara yəni yaş qrupu mürəkkəbə- nəzərə alınmaqla Yaş bir növ, bəli, yaş qrupu nəzərə alınmaqla təlimin sadədən mürəkkəbə doğru bir növ inkişafı. Aha. Bəs müəllimə, siz mənə qeyd eləyin nəyi? Deyirəm ki, tərbiyəçi müəllim uşaqların potensialını nəzərə almır. Hansı prinsip pozur? Uşaqların potensialını, inkişaf yönümlülük, Yox, müəllimə. Potensialını nəzərə almır, maraqlarını nəzərə almır. uşaq yönümlülük, Bəli, uşaq yönümlülük. Bəs müəllimə, siz mənə qeyd edin, qanuni nümayəndələr kimlərdir? qanuni nümayəndələr, valideynlər, qanuni nümayəndələr, Aha, bəli. övladlıq götürənlər, Aha, başqa. valideynlər, Bir də uşağın bir növ qanuni nümayəndələri kimi, həmçinin valideynlər də daxil olmaqla uşağa yaxın, yəni ailə üzvündən nənə, baba, yəni bu kimi yaxın qohumlarda qanuni nümayəndə hesab olunur. Bəs müəllimə, tərbiyəçi müəllim qanuni nümayəndə ola bilərmi? tərbiyəçi müəllim, qanuni nümayəndə, xeyr. Xeyr, ola bilməz. Aha. Bəs müəllimə, deyirəm ki, şəxsiyyət yönümlülük didaktik prinsip. Səs niyə gəlmir ki, müəllimə? Səs gəlir, digər müəllimələr. Müəllimə gəlir? Bəli, gəlir. Müəllimə Yəqin sizdə problem var, müəllimə. Aha, bəs müəllimə, deyirəm ki, şəxsiyyət yönümlülük didaktik prinsipi. Dedikdə siz nə başa düşürsünüz? Bir də ki, şəxsiyyət yönümlülük prinsipi dedik ki, 4 faktordan ibarət idi. Bunlar hansıları idi, müəllimə? şəxsiyyət yönümlülük prinsipi, bura uşaqların inteqrativlik idi biri. Yox, müəllimə. Bəs müəllimə, deyirəm ki, Gülnar daim yoldaşları ilə dalaşır, yola getmir, aqressiv davranır. Gülnarda hansı prinsip formalaşmayıb? Sosial, emosional. Prinsipi, müəllimə, prinsip, didaktik prinsip. Şəxsiyyət yönümlü. Necə? Şəxsiyyət yönümlü. Bəli, şəxsiyyət yönümlü. Bəs müəllimə, tərbiyəçi müəllim ali təhsilli olmalıdır ya orta ixtisas təhsili? Hər ikisi. Aha, həm ali təhsilli ola bilər, həm də orta təhsilli ola bilər. Aha, defektolog kimdir, müəllimə? Defektolog uşaqların nitq qüsurları,
Yox Yox. müəllimə. Olub. Yaxşı Rəvanə müəllimə, çox sağ olun. Gələn dəfəyə daha yaxşı öyrənərsiniz. Sağ olun müəllimə. Nuranə Məsimova. Bəli, axşamınız xeyir müəllimə. Axşamınız xeyir. Adınız Nuranədir müəllimə? Bəli. Nuranə müəllimə, siz mənə qeyd edin. Defektolog kimdir müəllimə? Uşaqların əqli fiziki inkişafındakı pozuntuları korreksiyası ilə məşğul olan mütəxəssisdir defektolog. Bəli müəllimə. Bəs müəllimə, sağlamlıq imkanı məhdud uşaq dedikdə bura hansı uşaqlar nəzərdə tutulur? Hansı kateqoriya? Xüsusi təhsil şəraitinə ehtiyacı olan uşaqlar, yəni fiziki çatışmamazlığı, əqli və sair, yəni ləngimələri olan uşaqlar aiddir. Bəli müəllimə. Sağlamlıq. Siz mənə qeyd edin müəllimə. İnklüzivlik və diferensiallığın fərqi nədədir? Necə izah edə bilərsiniz? Diferensiallaşma uşaqların maraqlarını, fərdi xüsusiyyətlərini nəzərə almaqla təşkil olunmasıdır. İnklüzivlik həm sağlam, həm xüsusi qayğıya ehtiyacı olan uşaqların hər birinin eyni hüquqda təhsil almağıdır. Bəli, birgə şəkildə, yəni istər sağlam, istərsə də belə deyək, müəyyən pozuntuları olan uşaqların birgə təhsilə cəlb olunmasıdır. Yəni həmçinin sağlamlıq imkanı məhdud uşaq dedikdə sim uşaqları nəzərdə tutulur. Bəs müəllimə, məktəbəqədər təhsil müəssisəsinin neçə növü var? 4 növü var. Körpələr evi, uşaq bağçası, körpələr evi, uşaq bağçası. Bir də uşaq evləri. Uşaq bağçası, uşaqlar evi, körpələr evi. Bəs müəllimə, şəxsiyyət yönümlülük dedikdə nə başa düşürsünüz və şəxsiyyət yönümlülük dedik ki, 4 faktordan ibarətdir. Bunlar hansıları idi? Qeyd eləyərdiniz də? Bəli. İdrak, ünsiyyət, psixomotor, bir də milli dəyərlər. Milli bəşəri dəyərlər. Milli bəşəri dəyərlər, bəli. Metodist kimdir müəllimə? Metodist bağçada, deməli, müəssisənin işləri ilə məşğul olan, hansı işləri ilə məşğul olan şəxsidir. Sənədlərin, belə deyək, sənədlərlə məşğul olanda, sonra belə deyək, tərbiyəçi müəllim yeni işə qəbul olub, jurnalın yazılmasında və bir sıra sənədlərin yazılışında köməklik göstərir. Həmçinin, yəni metodist dedikdə bir növ təlim-tərbiyə işlərinə metodik rəhbərliyi həyata keçirən şəxsdir və mütləq ali təhsilli olmalıdır. Bəli, ali pedaqoji təhsil. Neçə didaktik prinsipimiz var müəllimə, hansılardır? 9 didaktik prinsipimiz var. Nəticə yönümlülük, uşaq yönümlülük, şəxsiyyət yönümlülük, inkişaf yönümlülük, varislik, interaktivlik, tələb yönümlülük, Azərbaycançılıq, dünyəvilik. Bəli, 9 müəllimə. didaktik prinsip. Bəs müəllimə, deyirəm ki, bir növ uşağa dərs keçirəm, amma uşaq heç nə qavramır, dərk eləmir. Çünki uşağın yaşına uyğun mövzu keçməmişəm. Hansı prinsipə riayət eləmirəm? Uşaq yönümlülük. Yox müəllimə. Uşağa Burada nəticə yönümlülük. Yox müəllimə, qulaq asın. Deyirəm ki, dərs keçirəm, amma uşağın yaşına uyğun deyil. Hansı olar sizcə? Yaşına uyğun deyil. Yaş nəzərə alınır. Qeyd eləməyin müəllimə, qeyd eləməyin. Necə? Yaş nəticə yönümlülükdə deyil, yaş səviyyəsini nəzərə almaq. Yox müəllimə, varislik. Bəli. Yerdən kimsə nəsə yazmasın müəllimələr. Hər müəllimə öz yerinə cavab versin, zəhmət olmasa. Bəs müəllimə, siz mənə qeyd eləyin nəyə? Məktəbəqədər təhsilin məqsədi dedikdə, yəni qanunvericilikdə dedik ki, 3 əsas məqsədimiz vardı. Hansılar oldu? Deməli, uşaqların təhsil sahəsində hüquqlarını təmin etmək, proses iştirakçılarının hüquqlarını və vəzifələrini müəyyən etmək, 3də məktəbəqədər təhsilin müasir tələblərə uyğun fəaliyyəti və inkişafı üçün hüquqi təminatlar yaratmaqdan Bəli, ibarətdir.
Bəs müəllimə deyirəm ki, uşağa mövzu vermişəm, şeir vermişəm, öyrənib, amma bir növ mən onun fəaliyyətini dəyərləndirmirəm. Hansı prinsip pozuram? İnkişaf yönümlülük. Bəli, inkişaf yönümlülük. Çünki fəaliyyətini dəyərləndirmiriksə, inkişaf yönümlülüyə riayət eləmirik. Bəs müəllimə, məktəbə qədər təhsil sahəsində tərbiyəçi müəllimin hüquqlarına nələr daxildir? 5 hüququ vardı tərbiyəçi müəllimin. Aha. Demək, şəxsiyyətin Yox, təhlükəsiz və istəyirəm. Təhlükəsiz və normal iş şəraiti ilə təmin olunmaq. Deməli, prosesin təşkili və idarə olunmasında, layihələrdə iştirak eləmək, şərəf ləyaqətli hörmətlə yanaşılmasını tələb eləmək, deməli, təhsil prosesində istifadə olunan forma, metodlar sərbəst seçmək, vəsaitləri sərbəst seçmək, 5-də mükafatlandırılmaq, təltif olunmaq hüquqlardır. Bəli, mükafatlandırılmaq və təltif olunmaq. Təltif olunmaq. Bəs müəllimə, bir növ belə deyək, xırda motorikanın inkişafı hansı hazırlıqda əks olunub? Fiziki hazırlıqda. Bəs müəllimə, xırda motorikanın inkişafı hansı prinsipdə yer alır? O da şəxsiyyət yönümlülükdə. Bəli, şəxsiyyət yönümlülükdə. Bəs müəllimə, bir növ belə deyək də, müstəqillik, fəallıq, məsuliyyətlilik kimi hisslər hansı hazırlıq növündə əks olunub? Müstəqillik, şəxsiyyət yönümlülükdə. Bəli, şəxsiyyət yönümlülük. Müstəqillik, məsuliyyətlilik, bəli. Bəs müəllimə, bəli, düz qeyd edirsiniz. Dialoqdur, monoloqdur, bunlar hansı hazırlıq növündə əks olunub? Bu intellektualdaydı. Bəli. İntellektualdadır. Bəs müəllimə, dialoq nədir, monoloq nədir? Fərqi nədədir? Dialoq iki şəxsin söhbətidir. Monoloq bir şəxsin şərh eləməsidir bir hansısa mövzunun, hadisənin. Fərq odur ki, o dialoqda 2 nəfər danışır, monoloqda 1 nəfər. Bəs müəllimə, milli kimliyin dərki, milli iftixar hissi, vətənpərvərlik kimi hisslər hansı didaktik prinsipdə yer alırdı? Şəxsiyyət yönümlüdür, milli dəyərlər, bəşəri dəyərlər vardır orada. Xeyr. Bir dənə deyirəm ki, müəllimə, milli kimliyin dərki, milli iftixar hissi, vətənpərvərlik kimi hisslər hansı prinsipdə yer alır? Başqa? Onda Azərbaycançılıq. Bəli, Azərbaycançılıq. Bəs müəllimə, dərsi sadədən mürəkkəbə doğru keçirəmsə hansı prinsipə riayət edirəm? Varisliyə. Sadədən mürəkkəbə. Bəli, varislik. Bəs müəllimə, siz mənə qeyd edin, məktəbə qədər təhsil sahəsində dövlət siyasətinin əsas prinsipləri var idi. Bura nələr daxil idi? Təhsil sahəsində bərabər imkanların yaradılması, məktəbə qədər təhsil və ibtidai təhsil arasında varislik və fasiləsizliyin təmin olunmağı, milli dünyəvi ənənələri, deməli, məktəbə qədər təhsilin milli dünyəvi təhsil ənənələri, pedaqoji elmi nailiyyətləri, məqsədyönlü inteqrasiyası əsasında təşkili, məktəbə qədər təhsilin bu qanuna uyğun olaraq könüllülüyü, sağlamlıq imkanları məhdud olan uşaqların inklüziv təhsilinin təşkili, bir də 5 yaşına çatmış uşaqların məktəbə hazırlığının zəruriliyi. Bəli, bunlar idi müəllimə. Bir də məktəbə qədər təhsil sisteminin... Məktəbə qədər təhsillə əhatə edilməsi, səviyyəsinin yüksəlməsi idi. Bəli. Bəs müəllimə, ildə bir... Davamlılıq da var idi, bəli. Məktəbə qədər davamlılığı və sistemini təmin edilməsi. Bəli. İldə bir dəfə dövlət hesabına tibbi müayinədən keçmək kimin vəzifəsidir, kimin hüququdur? Təhsil alanın vəzifəsi, təhsil verən müəllimlərin vəzifəsi. Bəs ümumən belə deyək, necə deyim, ildə bir dəfə dedik ki, müəllimin vəzifəsinə daxildir. Amma ümumən belə deyək də, sağlamlığın qorunmasıdır, bundan əlavə uşaqların tibbi müayinəsinin təşkilidir. Bunlar kimin hüququ olur? Təhsil alanın
insanın hüququdur, uşaqların hüququ. Bəli müəllimə. Bəs desəm ki, müəllimə, təhsil alanların hüquq və maraqlarını müdafiə etmək. O da müəllimin vəzifəsi, yəni təhsil verənin vəzifəsidir. Yox müəllimə. Təhsil alanların hüquq və maraqlarını müdafiə etmək. Onda valideynin vəzifəsi. Valideynin hüququ müəllimə, hüququ. Çox sağ olun müəllimə. Sağ olun müəllimə, sağ olun, təşəkkür edirəm. Sağ olun. Daha sonra İradə Kərimova yazılan müəllimə. Bəli müəllimə, eşidirəm. Axşamınız xeyir, oxumusunuz müəllimə? Axşamınız xeyir. Oxumuşam belə. Yaxşı müəllimə, siz mənə qeyd edin nəyi? Belə deyək də, deyirəm ki, məktəbəqədər təhsil müəssisəsində təhsil prosesinin təşkili, keyfiyyəti, övladının davranışı, təhsilə marağı haqqında bir növ məlumat almaq. Valideynlərin hüququdur. Bəli, valideynin hüququdur. Bəs desəm ki, keyfiyyətli qida ilə təmin olunmaq. Uşaqların hüququdur müəllim. Bəli, uşaqların hüququdur. Bəs desəm ki, ixtisasını artırmaq, peşəkarlıq səviyyəsini yüksəltmək, attestasiyadan keçmək. Tərbiyəçilərin vəzifəsidir. Şərəf və ləyaqətinə hörmətlə yanaşılmasını tələb etmək. Hüququdur. Bəs tərbiyəçilərin hüququdur. Bəli. Bəs desəm ki, bir növ uşaqların şərəf və ləyaqətinə hörmət etmək. O da bizim vəzifəmizdir, tərbiyəçilərin vəzifəsidir. Bəli, vəzifəsidir. Bəs müəllimə dedik ki, məktəbəqədər dövr 1-6 yaş əhatə edir və bu dövr 2 hissəyə bölünür. Böyük məktəbəqədər dövr və kiçik məktəbəqədər dövr. Bu yaş aralığı hansı yaş aralığını əhatə edir? 1-3-6 yaş. Dini təbliğə yol verməmək hansı prinsipdə əks olunmuşdur? Dünyabilik. Bəli. Deyirəm ki, ünsiyyətin təşkili, qruplarda çalışmağı bacarmaq, bunlar hansı hazırlıq növündə əks olunub? Qruplarda çalışmaq bu əməkdaşlıqdır, yəni şəxsiyyət yönümlülük. Şəxsiyyət yönümlü, bəli. Neçə hazırlıq növü vardır müəllimə? Hazırlıq növləri 4. Hansıları idi? Fiziki hazırlıq, sosial hazırlıq, idraki hazırlıq. O birisində idraki yox, intellektual, sosial, şəxsiyyət yönümlü və fiziki hazırlıq. Fiziki hazırlıq, şəxsiyyət yönümlülük. Deyirəm ki, tərbiyəçi müəllim mövzunu keçən zaman vizual, audial, illüstrasiyalardan, demonstrasiyalardan istifadə edirsə, hansı prinsipin tələbini qoruyur? Tələb yönümlülük. Necə? Tələb yönümlülük. Yox. Tələb yönümlülük deyilmi bu? Yox. Əyanilik. Uşaq yönümlülük. Uşaq yönümlülük müəllimə. Uşaq yönümlülük olur. Çünki uşaqların marağı üzrə tərbiyəçi müəllim dərsi təşkil etməlidir axı. Çünki belə deyək də, elə uşaq var vizual, yəni gözü ilə görərək öyrənir. Elə uşaq var audial, səsli şəkildə daha yaxşı qavrayır. Ona görə də burada tərbiyəçi müəllim bu prinsipin tələbini qoruyaraq hər bir uşağın meylini, marağını, bacarıqlarını nəzərə alaraq dərsi təşkil etməlidir. Ona görə uşaq yönümlülüyü olacaq. Mən illüstrasiyaları səhv saldım. Bəs müəllimə, müxtəlif yaş qrupunda uşaqların sayı neçə idi? Müxtəlif yaş qrupunda 1-3 yaşda 10 uşaq, 3-6 yaşında 15 uşaq. Bəli. Bəs müəllimə, müqayisə, analiz, sintez, ümumiləşdirmə, bunlar hansı hazırlıq növündə əks olunmuşdur? İdraki hazırlıq. İdraki yox. Hazırlıq deyirəm, müəllimə. Onda şəxsiyyət. İntellektual. Şəxsiyyət yönümlü. İntellektual. İdraki inkişaf sahəsində müəllimə, intellektual hazırlıq var. Bəs deyirəm ki, bütün uşaqlara eyni tapşırıq verirəm. Uşaqlar yəni dərsə həvəssiz yanaşırlar. Hansı prinsipə riayət eləmirəm? Eyni tapşırıq. Diferensiallaşma və fərqləşmə. Uşaq yönümlülük müəllimə. Yəni uşaq.
Və şəxsiyyət yönümlülük prinsipi dedi ki, 4 faktordan ibarət oldu. Hansılar oldu müəllimə? Dəyərlər 4 faktor. Şəxsiyyət yönümlülük. Xeyr. Şəxsiyyət yönümlülük yəni odur ki, zəruri həyati bacarıqlarını uşaq bacarmalıdır. Aha, bəli. Dedik ki, 4 faktordan ibarətdir. Hansıları idi o faktorlar? Bu milli dəyərlər, budur müəllimə. Aha, bəli, milli bəşəri dəyərlər. Dəyərlərimiz, Azərbaycançılıq. Yox müəllim, onu soruşmuram. Yaxşı müəllimə, siz mənə qeyd edin. Mən əgər dövrün tələblərini nəzərə almıramsa, hansı prinsipi pozuram? Tələb yönümlülük. Bəli, tələb yönümlülük. Məktəbə qədər təhsil haqqında qanun neçənci maddədən əks olunmuşdur? 94-cü maddənin 1-ci hissəsinin 25 bəndin 5 fəsil və 25 maddədən ibarətdir. 5 fəsil 25 maddə. Bəs müəllimə, inklüziv təhsil dedikdə nə başa düşürsünüz? İnklüziv təhsil, yəni burada sinif uşaqları, xüsusi qayğıya ehtiyacı olan uşaqlardan söhbət gedir. Aha. Yəni inklüziv təhsilin 3 növü var. Yox, növünü soruşmuram. Bu hansı növlərdir? Yəni inklüziv təhsil dedikdə uşaqlara bir növ bərabər imkanların aşılanmasıdır. Uşaqlar arasında ayrı seçkiliyə yol verməməliyik, qərəzsiz yanaşmalıyıq. Bəli, yəni istər sağlam, istərsə də bir növ belə deyək də, müəyyən qüsurları olan uşaqların birgə təhsilə cəlb olunmasıdır inklüziv təhsil. Yəni ayrı seçkiliyə yol vermədən. Çox sağ olun müəllimə. Siz də sağ olun müəllimə, çox sağ olun. Amma mən oxumamışdım sözüncüsü, yəni öz bildiyimi yenə yaxşı idi müəllimə. İlk dəfə üçün yəni yaxşı idi oxumaq. Siz də sağ olun. Daha sonra Leyla Hüseynova. Bəli, Xalidə müəllimə eşidirəm. Müəllimə, şəxsiyyət yönümlülük prinsipi 4 faktordan ibarət idi. Hansıları oldu? Şəxsiyyət yönümlülük faktoru milli bəşərlərin dəyərləndirilməsi. Müəllimə, onu bilmirəm, daha doğrusu onu yaxşı müəllimə. Belə dəqiq bilmirəm. Bəs müəllimə, defektoloq kimdir? Defektoloq əsasən uşaqların əqli, fiziki inkişafında olan qüsurların aradan qaldırılması, yəni onların korreksiyası ilə məşğul olan insandır. Bəli, bəli. Bəs müəllimə, siz mənə qeyd edin, icma əsaslı təlim qrupu ilə qısa müddətli təlim qrupunun oxşar və fərqli cəhətlərini qeyd edərdiniz. İcma əsaslı belə başa düşürəm ki, yəni uşaqlar evini nəzərdə tutulur burada müəllimə. İcma əsaslı təlim qrupu nədir müəllimə? İcma əsaslı təlim qrupu bilmirəm müəllimə onu. O ixtisaslı pedaqoji kadrların olduğu halda, məsələn, valideynləri, başqa nümayəndələri, könüllülükləri, məsələn, və məktəbə qədər yaşlı uşaqların cəlb olunduğu ödənişli təlim qrupudur. Elə bil ödəniş eləyir valideynlər. Orada təhsil alırlar uşaqlar. Bəs müəllimə, qısa müddətli təlim qrupu nədir? Qısa müddətli təlim qrupu müəllimə belə başa düşəm ki, yəni uşaqlar orada qısa müddət ərzində qalırlar. Yəni məsələn günortaya kimi müəyyən işlərlə məşğul olurlar, tutaq ki, dərs öyrənən zaman, yəni yatmırlar. Qısa müddətli, yəni valideynlərə uyğun olan müddətdə qalır da, yəni uşaq uzun müddət qalmır, yaş kateqoriyasına uyğun olaraq. Bəli, yəni hər ikisinin oxşar cəhəti ondadır ki, valideynlərin istəyi əsasında qurulur müəllimə oxşar cəhət olaraq. Fərqli cəhət olaraq isə icma əsaslı ödənişlidir, amma qısa müddətli ödənişsizdir. Bəli, yəni həmçinin icma əsaslı bir uzun müddət gedir də, amma qısa müddətli müəyyən belə deyək də vaxt ərzində aparılır. Çox az zamanda qısa müddətli ödənişsizdir, hə müəllimə? Bəli, amma icma əsaslı ödənişlidir.
Aha. Bəs müəllimə Təşəkkür edirəm müəllimə, bunu inteqrasiya. bilmirdim. Sağ ol müəllim. İnteqrasiya dedikdə nə başa düşürsüz? İnteqrasiya sahələr arası, yəni əlaqələndirilmədir. Məsələn, əgər müəllimə nitq inkişafı məşğələsi keçirsə, onu başqa sahələrlə də, məsələn, tutaq ki, ətraf aləmlə tanışlıqla əlaqələndirə bilər və yaxud musiqi ilə əlaqələndirə bilər. Yəni əlaqə deməkdir, inteqrasiya əlaqə deməkdir. Yəni mövzular arasında bir növ əlaqəni təmin etməlidir, mövzuları əlaqələndirməlidir. Müəllimələr, kimlər sual-cavabda iştirak eləmək istəyirsə əlinizi qaldırın. Bəs müəllimə deyirəm ki, şeir vermişəm uşağa, amma çətinlik çəkərək danışır da, belə deyək, kəkələyərək danışır. Hansı prinsip pozular sizcə? Anara şeir vermişəm, amma kəkələyərək danışır. Hansı prinsip pozular? Tələb yönümlülük deyil müəllimə. Yox, müəllimə. Kəkələyirsə? Şəxsiyyət yönümlüdür müəllimə. Bəli, şəxsiyyət yönümlü olur. Çünki şəxsiyyət yönümlüdə qeyd olunmuşdu ki, orada ünsiyyət var idi, müəllimə. Ona əsasən şəxsiyyət yönümlü olur, bəli. Ona görə də deyirəm ki, şəxsiyyət yönümlü prinsipində olan faktorları öyrənin ki, daha asan tapa biləsiniz. Yəni kəkələyərək çətinlik çəkərək. Onlar harda yazılıb? Yəni onlar açıqlaması harda? PDF-də var müəllimə, atdığım PDF-də var. Diqqətlə baxsanız var. Yaxşı müəllimə, onu yenidən nəzərimdən keçirdim. Yəni kəkələyərək danışırsa, deməli nitqi, ünsiyyəti zəifdir də, ona görə şəxsiyyət yönümlülük olacaq. Bəs müəllimə, inkişaf yönümlülük dedikdə nə başa düşürsüz? İnkişaf yönümlülük dedikdə müəllimə, uşaqların idrak fəallığının, təhsil nailiyyətlərinin davamlılığı, tələbliliyi, qiymətləndirilməsi yolu ilə uşaqların bilik bacarıq vərdişlərinin inkişafının təmin olunmasıdır da müəllimə. Elə bir onların inkişafını təmin edirik yəni. Bəli. Bəs müəllimə, hüquq nədir, vəzifə nədir? Bunu necə ayırd edirsiniz? Hüquq müəllimə, yəni ki, məktəbə qədər təhsil bilirik ki, sahəsində təhsil verənlərin də hüququ var, təhsil alanların da hüququ var, bir də valideynlərin hüquqları var, bir də vəzifələri var. Yəni hüquq odur ki, müəllimə, məsələn, müəllimə işlədiyi yerdə necə deyim, yəni vəzifə borcudur da, yəni onu etmək borcudur, amma hüquq borcu deyil də, yəni onu eləmək borcu deyil. Bəli, yəni bəli müəllimə, düz qeyd edirsiniz. Hüquq və vəzifə dedikdə, yəni bir növ vəzifə odur ki, bizdən tələb olunandır. Yəni biz bunu mütləq icra etməliyik, məcburidir. İcra etməliyik. Bəli. Amma hüquq isə, bəli, yəni hüquq isə yəni hüquq isə bizim öz tələb edəcəyimizdir. Yəni bir növ haqqımızdır, bəli. Hüquq yəni sərbəstdir də, müstəqillik tələb eləyir, sərbəstlik tələb eləyir. Amma biz mütləq vəzifəni məcburidir ki, icra etməliyik. Yəni hüquq dedikdə tələb edəcəyimizdir, haqqımızdır. Amma vəzifə bizdən tələb olunandır. Bəli, amma vəzifə bizdən tələb olunan. Bəli. Məsələn, dövlətin tələblərinə cavab verməliyik. O bizim vəzifəmizdir. Bəli. Yəni etməliyik bunu. Bəli. Bəs müəllimə, deyirəm ki, planımda çevik dəyişiklik etmirəmsə, hansı prinsip pozuram? Planımda çeviklik etmirəmsə, yəqin inkişaf necə müəllimə, elə bil müasirliklə nətər deyim, əlaqələndirmirəm də. Yəni çevik dəyişiklik etmirəmsə, bir növ nə edirəm müəllimə? Dəyişikliyə açıq olmama, necə deyim? Hansı prinsipdə əks olunub müəllimə? Necə müəllimə? Hansı prinsipdə əks olunub? Deyirəm, planımda çevik dəyişiklik etmirəm. Hansı prinsip pozulur? İnkişaf yönümlülükdür müəllimə. Bəli, inkişaf yönümlülük. Çünki çevik dəyişiklik etmirəmsə, deməli bir növ belə deyək də, uşaqların inkişafını izləmirəm, mütəmadi qeydlər aparmıram da bir növ. Dəyişiklik etmirəmsə, deməli uşaqların inkişafına mane olmuş oluruq bir növ. Bəs müəllimə, siz mənə qeyd edin. İnnovasiya dedikdə nə başa düşürsünüz? İnnovasiya dedikdə nə bilim müəllimə.
İnnovasiya əslində hər vaxt Qeyd İnnovasiya elədim. yeniliklər. Aha, inteqrasiya yenilik. yenilik də hə müəllimə Bəli, elə bir bəli. yenilik deməkdir. İnnovasiyalar, yeni bir şeylərin öyrənməsi, yeni bir şeylərin uşaqlara öyrədilməsi. Aha, bəli. Belə. Yəni innovasiya qısacası yenilik Yəni, deməkdir və müxtəlif yeniliyə təşəbbüslər, açıq məsələn, olmalı. tədqiqatlar əsasında formalaşan yeniliklər, Bəli, yenilikdir də, mütərəqqi xarakterli formalaşan. yeniliklərdir. Bəs müəllimə Bəli. dedik ki, innovasiya yenilikdir də. Biz yeniliklərdən hansı prinsipdə istifadə edirik? Müasirlikdən, yenilikdən. Yenilikdən inkişaf yönümlülük ola bilər də müəllimə. Yox, müəllimə. Tələb yönümlülük. Tələb yönümlülük müəllimə. Tələb yönümlülük, hə. Bəli. Bəs müəllimə bir növ fiziki və psixi zorakılığın bütün formalarından müdafiə olunmaq. Bəli, bu uşaqların hüququdur. Aha, Yəni bəli, uşaqların hüququdur. Bəs desəm ki, təhsil alanları bir növ müəyyən edilmiş təhsil standartları əsasında məktəb təliminə hazırlamaq. Bu da uşaqların hüququdur. Yox. Deyirəm ki, təhsil alanları müəyyən edilmiş qaydada məktəb təliminə hazırlamaq. Müəllimin vəzifəsi. Qeyd eləməyim, müəllim tapsın. Bəs uşaqların buyurun. Bəli, müəllimə, bu müəllimənin vəzifəsidir. Bəli, müəllimənin vəzifəsidir. Bəs övladı üçün məktəbə qədər təhsil müəssisəsi seçmək? O valideynin və digər qanun nümayəndələrinin, yəni qəyyumların hüquqlarıdır. Bəli, hüququdur. Çox sağ olun müəllimə. Siz sağ olun, Xalidə müəllimə. Təşəkkür edirəm. Sağ olun. Daha sonra Zəhra müəllimə, Zəhra yazılan. Zəhra Əsgərova. Salam müəllimə. Salam müəllimə. Adınız necə oldu? Adım Şahnaz müəllimədir. Qızımın adıdır, ona görə Zəhra yazılıb ora. Hə, müəllimə yoxdur. Yaxşı müəllimə. Məktəbə qədər təhsilin vəzifələrinə nələr daxildir? Müəllim oxumuşdum, istəyadımdan çıxıb zəhmət kömək edərdiniz. Yaxşı, onda digərlərinə keçək. Müəllimə, onlar mən deyim. Buyurun müəllimə, buyurun. Nəsə həvəsə gəlməyim, müəllimə. Məktəbə qədər təhsilin məqsəd və vəzifələri dedikdə, əsasən təhsilin məqsədi odur ki, Azərbaycan vəzifələri qeyd edin müəllimə, vəzifələri. Fasiləsiz təhsil sisteminin, yəni təhsil sistemində cəmiyyətin, dövlətin maraqlarının nəzərə alınmalıdır, davam inkişaf etməlidir. Aha, bəli. Düz qeyd edirsiniz. Aha, bəs vəzifələrindən nələr daxildir müəllimə? Siz məqsədi dediniz. Olar mən deyim. Buyurun, hansınız demək istəyirsiniz? Nuranəmi. Aha, uşaq şəxsiyyətinin formalaşması vəzifələrə daxildir. Hər bir uşağın keyfiyyətli məktəbə qədər təhsillə təmin olunmağı, təhsilin bazı komponentləri əsasında sosiallaşma tələbatının yaradılması, demək, pedaqoji baxımdan, sosial-pedaqoji baxımdan ailənin dəyərli üzvü kimi inkişafın təmin edilməsi, özünə, ailəsinə, vətəninə, demək, Azərbaycan xalqının, həmçinin digər xalqların, millətlərin milli mənəvi dəyərlərinə hörmət ruhunda tərbiyə edilməsi, fiziki, psixi və mənəvi sağlamlığın qorunmasının təmin edilməsi uşaqların. Bir də uşağın ehtiyaclarını müəyyən edirsiniz, ona müvafiq xüsusi inkluziv təhsil və əlaqədar xidmətlərinin göstərilməsi. Aha, bəli, çox sağ olun. Aha, bəs müəllimə Şahnaz müəllimə, siz mənə qeyd eləyin. Siz mənə qeyd eləyin, dayə kimdir müəllimə? Uşaqlara baxan, orada bağçada uşaqlara qulluq və nəzarəti həyata keçirən şəxs. Qulluq sahibi edən şəxsdir. Bəs müəllimə, logoped kimdir?
Logoped də uşaqların dil qüsuru problemi olan uşaqlara müəllimlik edir də. Aha, bəli. Bir növ nitq qüsurlu uşaqlarla məşğul olan şəxs. Bəli. Bəs müəllimə, logoped ali təhsil olmalıdır, yoxsa orta təhsilli də ola bilər? Fərq eləməz elə bilirəm. Yox, müəllimə, ali təhsilli Ali olmalıdır. təhsillər, bəli, bağışlayır. Bir dənə işçi orada var, deyir ki, həm ali təhsilli olur, o səs saldım ondan. Yox, müəllimə, tərbiyəçi müəllim ali və orta ixtisas təhsilli ola bilər, amma digərləri metodistdir, defektologdur, logopeddir, bunlar hamısı bir növ ali təhsilli olmalıdır, amma dayə orta təhsilli. Dayə və tərbiyəçi müəllim orta təhsilli ola bilər. Aha. Bəs müəllimə, uşaqlara deyirəm ki, çalışın hicab taxın gəlin. Hansı prinsip pozuram? Dünyəvilik. Aha, bəli, dünyəvilik. Tələb yönümlülük dedikdə nə başa düşürsüz müəllimə? Tələb yönümlülük. Aha. Yəni uşaqlara hər şeyi, necə deyim, hər bir şey, yəni bilirəm, fikrimdən çıxır, müəllim oxumuşam, hərdən keçirdirəm, nədir yadımdan çıxır. Müəllim olar, mən deyim. Yaxşı, qeyd edeyim müəllim. Tələb yönümlülük deyəndə əsasən uşaqlar təhsil proqramının məzmununda məsələn dövlətin tələblərinə cavab verməkdə, yəni müasir tələblərə cavab vermək. Müasir tələbləri, məsələn bizdən kurikulum tələb olunur, biz indi kurikulumun üzrə hazırlaşırıq da, yəni bu dövlətin tələbidir, bizdən tələb edir. Biz də onu icra etməliyik. Bəli, bəli. Bəs müəllimə, Şahnaz müəllimə, mən deyirəm ki, VAKO-dan istifadə edirəm. Siz VAKO-nun açıqlamasını qeyd edə bilərsiniz? O nədir ki, müəllimə? Yox, bilmirəm. Kim qeyd edə bilər? VAKO. Müəllimə deyə bilərəm. Buyurun. Müəllimə, vizual görmədir də, vizual öyrənmə tərzidir. Aha, gözə görünməyən. Öyrənmə tərzi. V, vizual. Aha, İradə müəllimə qeyd edin. A, audial. K, kinestetik. O da oxuyub yazaraq. Oxuyub yazmaq. Oxuyub yazmaq əsasən məktəblərdədir. Müəllimə, testlərdə düşürəm, həminkidir də bu testlərdə düşürük. Bəli, VAKO. Bəs müəllimə, VAKO-da dedik ki, həm vizual, həm audial, həm kinestetik, həm də oxuyub yazmanı nəzərə alırıq, düzdürmü? Sizcə biz VAKO-dan hansı prinsipdə istifadə edərik? Hansı prinsipdə? Üçündən də istifadə edilir. İntegrativ olmaz müəllimə. Yox. Sizcə hansında? Müəllimə, VAKO uşaq yönümlüdür. Bəli, uşaq yönümlüdür. Çünki hər bir uşağın meylini, marağını nəzərə alırıq. Ona görə də 4K deyirəm, VAKO-nu nəzərə almalıyıq ki, burada yəni elə uşaq var, vizual gözü ilə görərək daha yaxşı öyrənir. Elə var, səsli şəkildə, audial şəkildə öyrənir. Yəni ona əsasən biz uşaq yönümlülük prinsipində VAKO-nu nəzərə almış oluruq bir növ. Bəs müəllimə, qanuni nümayəndələr kimlər oldu? Şahnaz müəllimə. Valideyn, müəllimə. Övladla götürən qəyyumlar olur. Bəli. Sonra işindən çıxdı müəllimə. Onları bilirdim, hamısı öyrənmişdim. Birinci dəfə dərsə qatıldım. Valideynlər, övladlığa götürənlər və qəyyumlar. Bəli, qəyyumlar, bəli. Aha, innovasiya nə oldu müəllimə? İnnovasiya eyni qeyd eləməyin müəllimə. Müəllim özü cavab versin. Kimsə yerdən yazmasın. Aha, innovasiya nə oldu müəllimə? Bilirdim, onda iki bir-birinə bilməm. Yenilik müəllimə, yenilik. Bəli, yenilik. Aha, biz müəllimə yenilikdən hansı prinsipdə istifadə edirik? Yenilikdən, müasir yanaşmalardan, yeni metodlardan, yeni yanaşmalardan. Hansı didaktik prinsiplər? İnkişaf yönümlülüyü müəllimə. Yazmayın da müəllimə yerdən. Yox müəllimə. İnkişaf yönümlülüyü. Kimsə yerdən yazmasın. Tələb yönümlü, bəli. Yerdən qeyd eləməyin müəllimələr.
Bəs müəllimə, sizə deyirəm ki, bir növ belə deyək də, digər millətlərdən olan uşaqlara hörmətlə yanaşmaq. Sizcə bu hansı hazırlıq növündə əks olunub? Dünyəvilik, yoxsa? Hazırlıq deyirəm. Müəllimə, 4 hazırlıq vardı. Hansılar oldu? 4 hazırlıq. 4 hazırlıq növümüz oldu. Bəli, 4 hazırlıq növümüzdə. Deməli, fizik inkişaf. Deyə bilərəm müəllimə. Bəli, qeyd edin. Sosial hazırlıq. Bəli, sosial. Hazırlıq növlərində qeyd edin müəllimə. Neçə hazırlıq var idi? Aytəkin müəllimə. Bəli, mənlə siz? Bəli, 4 hazırlıq var deyə hansıları oldu müəllimə? İntellektual hazırlıq var, sosial hazırlıq var. Fizikdə hazırlıq, fizik şəxsiyyət yönümlü hazırlıq. Bəli. 4 hazırlıq oldu. Fiziki hazırlıq, şəxsiyyət yönümlü hazırlıq, intellektual və sosial hazırlıq oldu. Bunu yaxşı öyrənin müəllimələr. Bəs müəllimə, məktəbə hazırlıq neçə yaşlı uşaqlar üçün zəruridir? Şahnaz müəllimə? 1 yaşından 5 yaşına qədər. Yox, məktəbə hazırlıq. 1-dən 6-ya qədər. 5. Məktəbə hazırlıq 5 yaşlı uşaqlar üçün zəruridir. Amma belə də məktəbə qədər təhsil 1-6 yaşı əhatə edir. Bizdə 1-5 yaşa qədərdir uşaqlar, belə bilir. Sizdə necə 1-6 yaşa qədərdir müəllimə, düz dedim. Belə deyək də, məktəbə qədər təhsil 1-6 yaş əhatə edir. Amma məktəbə hazırlıq, belə deyək, 5 yaşlı uşaqlar üçün zəruridir də. Onu qeyd edirəm. Çox sağ olun. Çox sağ olun müəllimə. Biridir də, dövlət siyasətinin prinsiplərindən biridir 5 yaşına çatmış uşaqlar məktəbə hazırlıq. Bəli. Təkrar belə deyək də, iştirak edənlər sual-cavabda təkrar iştirak edənlər əl qaldırmasın. Daha sonra Aytəkin müəllimə, mən siz sual-cavab elədim. Xeyr, müəllimə, eləməmisiz. Adınız Aytəkin oldu? Yaxşı müəllimə, məktəbə qədər təhsilin dövlət standartı dedikdə nə başa düşürsünüz? Dövlət standartı deyəndə dövlətin qoyduğu dilimin ucunda deyə bilmirəm ona. Dövlət tərəfindən verilən nə deyirlər onu? Dilimin ucunda deyə gətirə bilmirəm. Dövlət tərəfindən verilir o bizə standartlar. Biz onu həyata keçiririk. Bəli, bəli. Bəs müəllimə, dövlətin bizə verdiyi tələb minimal olmalıdır, yoxsa maksimal? Minimal olur. Bəli, minimal olmalıdır. Bəs müəllimə, dedik ki, məktəbə qədər təhsilin dövlət standartları, yəni bizə verilən tələbdir də bir növ. Müəllimə, sizdə səs nəsə tam gəlmir, necə deyək? Qırıq-qırıq gəlir. İnternetdən ola bilər, bilmirəm ki. İndi düzəldi, elə bil düzəldi. Müəllimə, siz mənə qeyd edin, dedik ki, dövrün tələbini nəzərə alırıq da, bir növ belə deyək də, məktəbə qədər təhsilin dövlət standartında. Bəs müəllimə, məktəbə qədər təhsilin dövlət standartı didaktik prinsiplərlə hansı ilə eynilik təşkil edir? Tələb yönümlülüyü. Bəli. Kurikulum nədir müəllimə? Kurikulum, yenə o qaydaları, biraz çətinlik çəkirəm qaydaları deməkdən. Amma belə başa düşürəm ki, kurikulumun içində bunlar bizim öyrəndiklərimiz nə varsa, bunlar hamısı kurikulumun içində gedir də. O da normalar məcmusu. Dövlət sənədidir. Normalar məcmusu. Bəs müəllimə, formal sənəddir, yoxsa qeyri-formal? Formal sənəddir, formal. Bəli, formaldır. Sənəddir, o da dövlət tərəfindən verilir. Bəs müəllimə, deyirəm ki, Aysuya deyirəm ki, nənə və baba gələndə ayağa qalx, hansı prinsipə riayət edir? Şəxsiyyət yönümlü. Bəli, nəyə əsasən? Milli bəşəri dəyərlər içində gedir, şəxsiyyət yönümlü. Bəli, müəllimə.
Bəs deyirəm ki, müəllimə, uşaq dairə ilə ovalı fərqləndirirsə, hansı hazırlıq formalaşıb? İntellektual hazırlıq. Bəli, bəli. Tərbiyəçi müəllim mövzuna əvvəlcədən hazırlıqsız, belə deyək də, hazırlamır. Nəticə yönümlü. Necə? Müəllimə deyil. Nəticə yönümlü deyil. Bəli, nəticə yönümlü. Bəs müəllimə, məktəbə qədər təhsilin məqsədinə nələr daxil idi? Məqsədinə nələr daxil idi? 3 əsas məqsəd var idi. Bəli, onları deməkdə biraz deməli məktəbə qədər təhsil deməli Azərbaycan Respublikasının fasiləsiz təhsil sisteminin ilkin pilləsidir. Da cəmiyyətin, dövlətin maraqları nəzərə alınır. Sonra məktəbə qədər təhsil vasitəsilə uşaqlar erkən yaş dövründə əqli, fiziki, yaradıcı potensialları, mədəni səviyyəsinin inkişafının psixoloji dayanıqlığı nəzərə alınır. Siz amma qeyd elədikləriniz müəllimə məzmuna daxildir. Məktəbə qədər təhsilin məzmununa. Mən məqsədi soruşdum. 3 əsas məqsədimiz oldu. Məqsəd. Bayaq müəllimələr qeyd elədi. Uşaqların hüquqlarını təmin etməkdir burada. Hüquq və vəzifələri təmin etməkdir, müəyyən eləməkdir. Bir də məktəbə qədər təhsil sisteminin müasir tələblərə uyğun. Bəli. Bəs müəllimə, bir növ qruplarda çalışmağı bacarmaq, ünsiyyətin təşkili, özünə qiymətləndirmənin formalaşması, bunlar hansı hazırlıq növündə əks olunub? Təkrar edin, hansılar? Belə deyək, ünsiyyətdir, qruplarda çalışmağı bacarmaqdır, özünə qiymətləndirmənin formalaşması, hansı hazırlıqda əks olunub? Sosial hazırlıq. Yox. Hansılar? Şəxsiyyət yönümlülük müəllimə. Yaş qrupları üzrə uşaqların sayını qeyd edə bilərsiniz müəllimə? Yaş qruplarına görə nəyi müəllimə? Uşaqların sayı. Deməli, 10 uşaq 1-2 yaşdadır, 15 uşaq 2-3 yaşdadır. Orta qrupda 3-4 yaşda 20 uşaq 4-5 yaşda da böyük qrupda da 20 uşaq. Məktəbə hazırlıqda 25 uşaqdır. Qarışdırdım deyəsən. Qarışdırdınız. Kim qeyd eləyə bilər? Nuranə müəllimə. Bəli, müəllimə. Mən qeyd edeyim. İradə müəllimə, yaxşı siz qeyd edin onda. Deməli, 1-2 yaşda 10 uşaqdır. 2-3 yaşda 15 uşaqdır. Düz dedim. Orta qrupda da 15 uşaqdır. Müəllimə, qeyd edin də Nuranə müəllimə. 1-2 yaşda kiçik qrupda 10 uşaq, ikinci kiçik qrupda 15, orta qrupda 20, böyük qrupda 25 uşaq. Yox müəllimə, yox. Böyük, orta, məktəb hazırlıq 20 uşaqdır, amma o 20 uşaq müəllimə. Baxın, orta qrupa qədər 15 uşaqdır. Amma orta qrupda məktəb hazırlığa qədər 20 uşaqdır. Qarışıq tipli bağçalarda isə, qarışıq tipli uşaqlarda isə onlar 5 azalır. Necə? Belə bilmirəm. 5 azalır da. Məsələn, böyük qrupda olur. Qarışıq qrupda necədir müəllimə? 1-3 və 3-6 yaşda neçə uşaq var? 15 uşaq. 5 uşaq. O birlərində olur 10 uşaq. 1-3 yaşda 10 uşaq olur, 3-6-da 15 uşaq. Bəs müəllimə, dövrün tələblərini nəzərə almıramsa, hansı prinsipi pozuram? Dövrün tələblərini tələb yönümlülük. Bəli, tələb yönümlülük. Bəs siz qeyd eləyə bilərsiniz, məktəbə qədər təhsil sahəsində dövlət siyasətinin əsas prinsiplərinə nələr daxildir? Prinsiplərə bərabər imkanların yaradılmasıdır. İbtidai təhsillə, məktəbə qədər təhsillə ibtidai təhsilin varisliyin, burada fasiləsizliyin qorunması olur.
Sonra könüllülük burada olur, könüllülük, sağlamlıq imkanları məhdud uşaqların inklüziv təhsili nəzərdə tutulur. Yaşına təxmin uşaqlara məktəbə hazırlığın zəruriliyi. Məndə müəllimə yoxsa? Aytəkin müəllimə də. Deyir, səs zəif gəlir. Müəllimə, nəsə internetdə problem var. Hə, buyurun, davam edin. Aha, bir də məktəbə qədər təhsil müəssisələrinin davamlı və sistemli inkişafını təmin edilməsidir burada. Bəli, bəli. Dərsi sadədən mürəkkəbə doğru keçirəmsə, hansı prinsipə riayət edirəm? Varislik. Nəticə yönümlülük dedikdə nə başa düşürsünüz? Nəticə yönümlülük, yəni müəllim əvvəlcədən planlı olmalıdır. Yəni nəyi necə eləməlidir, uşaqları hara qədər bir dərs boyunca, bir məşğələ boyunca hara qədər çatdırmalıdır, onu əvvəlcədən müəyyən edir. Aha, VAKO-dan hansı prinsipdə istifadə edirdik? VAKO uşaq yönümlülük prinsipindədir, yəni uşaqların marağı nəzərə alınır. Bəli, bəs müəllimə diferensiallıq nədir? Diferensiallaşdırma fərdiləşmədir də, diferensial təlim, yəni uşaqların fərdi potensialına uyğun yerinə yetirir də burada. Aha, yəni biz hər bir uşağa bir fərd kimi yanaşmalıyıq, onun maraqlarını, istəklərini nəzərə almalıyıq, fərdi xüsusiyyətlərini nəzərə almalıyıq. Aha. Zəif bilən asan bir şey verir, məsələn, güclülərə ayrı tapşırıq verir, belə bir şeylər. Bəs müəllimə, təfəkkürdür, təxəyyüldür, təşəbbüskarlıq, müqayisə etmək, analiz, sintez, bunlar hansı hazırlıqda əks olunur? İntellektual hazırlıqdadır. Çox sağ olun müəllimə. Siz sağ olun. Allah razı olsun. Həyatımdan nitqimiz atılır. Hə, müəllimə. Başqa sual cavabda iştirak eləmək istəyən var, əl qaldırsın. Yoxdursa əgər sonlandırıq. Ruhangiz müəllimə. Adınız Ruhangizdir. Bəli, axşamınız xeyir. Axşamınız xeyir olsun. Hazırsınız müəllimə? Sözün düzü mən bugün görmüşəm dərsin olacağını, amma nə bilirəm sizə cavab verəcəm inşallah. Hə, yaxşı müəllimə. Övladı üçün məktəbə qədər təhsil müəssisəsi seçmək. Valideyn hüququdur. Aha, bəli. Bəs desəm ki, uşaqların təhlükəsizliyinin və sağlamlığının qorunmasında iştirak etmək. Müəllimənin vəzifəsidir. Aha, bəli, müəllimənin vəzifəsidir. Bəs desəm ki, asudə vaxtının və istirahətinin səmərəli təşkili, meyl və maraqların reallaşması, yaradıcılıq imkanlarının inkişaf etdirilməsi. Uşaqların hüququ olmalıdır. Aha, bəli. Tərbiyəçi müəllimin hüquqlarına nələr daxildir müəllimə? Tərbiyəçi müəllimin hüquqları mükafatlandırmaq və tətbiq olunmaq tərbiyəçi müəllimin hüququna daxildir. Metod və öz işində metod və vasitələri sərbəst seçmək fəaliyyətində müəllimənin hüququdur. Bəli. Daha sonra orada nə var? Şərəf və ləyaqətinə, hörmətlə yanaşılmasını tələb etmək müəllimənin hüququdur, bəli. Təhsil layihələrində iştirak etmək, idarəetmənin təkmilləşdirilməsi ilə bağlı təkliflər irəli sürmək. Bəli, müəllimənin hüququdur. Mükafatlandırılmaq və təltif olunmaq. Təltif olunmaq, bəli, onu deyim. Bu da hüquq. Müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qaydada ildə bir dəfə dövlət hesabına tibbi müayinədən keçmək. Tibbi müayinədən keçmək, bəli. Həm uşağın hüquqlarına da aiddir, məncə o müəllimənin hüququndadır. İldə bir dəfə keçirsə kimin vəzifəsidir, kimin hüququdur? İldə bir dəfə keçirsə müəllimənin hüququdur, amma uşağın hüququ isə il ərzində. Uşağın hüququ olaraq bir növ uşağın sağlamlığının təmin edilməsidir, daha sonra tibbi müayinədən yararlanmasıdır. Amma ildə bir dəfə deyirəmsə, bu belə deyək də tərbiyəçi müəllimin vəzifəsidir. Aha, xırda motorikanın inkişafı hansı hazırlıqda əks olunub müəllimə? Xırda motorikanın inkişafı intellektual olar, intellektual hazırlıq. Yox. Xırda motorika nədir müəllimə? Xırda motorika. Xırda motorika qeydi, aha. Bəli, xırda motorika nədir müəllimə? Xırda motorika yəni kiçik barmaqlarla
uşağın iş Bəs görməsi. böyük motorika nədir müəllimə? Böyük motorika fiziki mədəniyyət məşğələsinə əsasən aiddir. O da ayaqlarla, beldən aşağı, yəni böyük motorikaya aid. Aha, bəli. Deyirəm ki, uşaqlarda yüksək əxlaqi təsəvvürlərin, vətəndaşlıq hisslərinin formalaşması bu hansı hazırlıqda əks olunur müəllimə? Şəxsiyyət yönümlü hazırlığa aid olur. Yox. Sosial hazırlıq. Yox? Bəli, sosial olur. Şəxsiyyət yönümlü necə ola bilər? Bəs müəllimə, deyirəm ki, uşaqlara səhər fəaliyyəti zamanı idman etdirirəm. Onların sağlamlığını bir növ təmin edirəmsə, hansı hazırlıqdan istifadə edirəm? Fiziki hazırlıq. Aha, bəli. Xırda motorikanın inkişafı hansı prinsipdə əks olunur müəllimə? Hansı prinsipə? Prinsipə xırda motorikanın hazırlığı. Şəxsiyyət yönümlülükdür müəllimə. Şəxsiyyət yönümlü hazırlıqda, amma şəxsiyyət yönümlü didaktik prinsipi deyirsiniz də, hə, düzdür. Bəli, yerdən qeyd edilmir müəllimə. Bilmədiyi halda qeyd edirsiniz. Aha. Bəs müəllimə, mən uşaqların potensialını nəzərə almıramsa, hansı prinsip pozuram? Potensialını nəzərə almıramsa, inkişaf yönümlülükdür də, potensialını nəzərə almıramsa. Müəllimə. Uşaq yönümlülükdür. Bəli, uşaq yönümlülük. Aha. Bəs müəllimə, bir növ təfəkkür, təxəyyül, təşəbbüskarlıq, müqayisə, sintez, analiz bunlar hansı hazırlıqdaydı? İntellektual hazırlıq. Bəli, intellektual hazırlıq. Bəs müəllimə, dialoq, monoloq? Dialoq, monoloq, bunlar, dialoq, monoloq. Bunlar da yəqin ki, intellektual mı? Şəxsiyyət yönümlülük. İntellektual. İntellektual, bəli, dedim. Bəs müəllimə, məktəbə qədər təhsilin vəzifələrinə nələr daxildir? Məktəbə qədər təhsilin vəzifələri birinci uşaq şəxsiyyətinin formalaşdırılmasıdır. Sonra sosial pedaqoji baxımdan ailədə dəyərli bir üzv, ailənin dəyərli bir üzvü kimi inkişafının təmin edilməsidir, bəli. Sonra vətəninə layiqli bir vətəndaş kimi yetişdirilməsidir. Azərbaycanın milli dəyərlərinə, dövlət rəmzlərinə məhəbbət ruhunda tərbiyə olunmasıdır, hörmət hissi ruhunda tərbiyə olunmasıdır. Sonra fiziki, psixi, mənəvi sağlamlığının qorunmasının təmin edilməsidir. Bəli. Bəs müəllimə, siz mənə qeyd edin, məktəbə qədər təhsil müəssisəsinin hansı növləri var? Məktəbə qədər təhsil müəssisəsinin növləri. Təhsil müəssisəsinin növləri ibtidai təhsil. Yox. Təhsil müəssisəsinin növləri. 4 dənə növ var. Peşə təhsili mi? Peşə təhsili. Yox. Bağçası. Məktəbə qədər Körpələr evi, uşaq bağçası bunu mu deyirsiniz? Bəli. Bir də bunlar körpələr evi, uşaq bağçası var, uşaq bağçası var. Bir də özəl yox. Bələdiyyə var. Müəllimə qeyd edərsiniz. Sanatoriya tipli mi bağça var? Uşaq evləri. Körpələr evi, uşaq bağçası, uşaq evləri. Bunlar idi da. Bəs müəllimə, siz mənə qeyd edin nəyi? Məktəbə qədər təlim dedikdə nə başa düşürsünüz? Məktəbə qədər təlim dedikdə uşağın ilkin bilik bacarıq vərdişlərinin uşağın artıq məktəbdə artıq uşağın aldığı təlimdir, bilik bacarıqların aşılanmasıdır. Kim qeyd edə bilər? Buyurun. Uşaqların qazanılmış bilik və bacarıqlarını gündəlik həyata tətbiq etmə bacarığı. Bilik, bacarıq vərdişinə yanaşı səriştələrin formalaşması, məşğələnin, motivasiyasının formalaşmasına yönəlmiş bacarıqdır. Amma təhsildə deyəsən ilkin sözü var idi da, ilkin bilik bacarıqlarına. Bəli.
Bəs müəllimə deyirəm ki, elektron lövhədən istifadə etmirəmsə, hansı prinsip pozuram? Tələb yönümlülük Bəli, pozuruq da, tələb iqad yönümlülük. edəcək. Daxili intizam qaydalarına əməl etmək kimin vəzifəsidir? Daxili intizam qaydalarına əməl etmək, daxili intizam uşağın vəzifəsidir. Yox. Valideynin vəzifəsidir. Valideynin. Aha, valideynin. Bir də kimin vəzifəsidir? Qanuni müəllimlər. Həm də təhsil alanlarındır. Yox. Təhsil alanın vəzifəsi yoxdur. Daxili intizam qaydalarına əməl etmək müəllimə həm valideynin vəzifəsidir, həm də tərbiyəçi müəllimin vəzifəsidir. Tərbiyəçi, pedaqoji işçilərin. Bəs müəllimə, icma əsaslı təlim qrupu ilə qısa müddətli təlim qrupunun oxşar və fərqli cəhətləri nədir? Oxşar və fərqli cəhətləri hər ikisi valideynin istəyi ilə qurulur. Amma biri uzun müddətlidir, ödənişlidir, amma qısa müddətli təlim qrupu isə ödənişsizdir. Bəli, hər ikisinin oxşar cəhəti odur ki, valideynlərin istəyi əsasında təşkil olunur. Fərqli cəhət olaraq da icma ödənişlidir, amma qısa müddətli ödənişsizdir və qısaldılmış gün rejimi əsasında təşkil edilir. Bəs müəllimə, məktəbə qədər təhsilin məzmunu dedikdə nə başa düşürsünüz, nə deyə bilərsiniz bu haqda? Məktəbə qədər təhsilin məzmununa aiddir. Nədir orada? Məktəbə qədər təhsilin məzmununda. Kim qeyd edə bilər? Müəllimə olar mən. Çiçək müəllimə desin, çiçək müəllimə. Salamlayıram hər bir müəlliməni. Cəmiyyətə sosial uyğunlaşma, kollektiv daxilində birgə fəaliyyət və ünsiyyət mədəniyyətidir. Müstəqillik, məsuliyyət və cavabdehlikdir. Müşahidə etdiklərinə münasibət bildirməkdir. Təbiətə və insanlara həssas münasibətdir. Sağlamlığın qorunması istiqamətində gigiyenik tələblərə riayət etməkdir. Estetik dünya görüşlülük, təsvir və tədqiqat bacarıqları. Bəs müəllimə, siz mənə nəyə qeyd edin? Defektolog kimdir müəllimə? Defektolog nitq qüsurlu uşaqların, nitqində qüsur olan uşaqların korreksiyası ilə məşğul olan şəxs. Defektolog kimdir? Amma defektolog nitqi qüsurlu olan uşaqlarda defekt, yəni əqli, fiziki. Müəllimə, nitq qüsurları ilə məşğul olan şəxs loqopeddir. Loqopeddir, başa düşdüm. Bəs tərbiyəçi müəllim kimdir? Tərbiyəçi müəllim uşaqların tərbiyəsi ilə, tərbiyəsi ilə məşğul olan şəxsdir. Ali və orta ixtisas təhsilli şəxs. Bəli, bəli. Təlimin məzmunu dedikdə nə başa düşürsünüz? Təlimin məzmunu, yəni gündəlik tərbiyəçi müəllimin hansı fəaliyyətlə məşğul olduğu, yəni uşaqların təlimi ilə məşğul olduğu fəaliyyəti, təlimin məzmunu. Yox, kim qeyd edə bilər? Təlimin məzmunu nədir? Müəllimə deyim. Qeyd müəllimə. Qeyd Uşaq şəxsiyyətinin formalaşmasına yönəlmiş bacarıqlar şəklində ifadə edilən təlim nəticəsinin məcmusudur. Bəli, bəli. Tərifi budur. Bəs məzmun standartı nədir müəllimə? Məzmun standartı inkişaf sahəsini. Buyurun. Təhsil alanların bilik və bacarıq səviyyəsinə qoyulan dövlət tələbidir. Bəli, dövlət tələbidir. Bəs kurikulumda nələrə əhatə olunur müəllimə? Kurikulumda 3 hissədən ibarətdir də. Birinci kurikulum məktəbə qədər təhsilin məzmunudur. Uşaq şəxsiyyətinin, uşaq inkişafının dəyərləndirilməsidir. İkinci Yox, onu demirəm müəllimə. Kurikulumda nələrə əhatə olunub? Nələr daxildir? Deyək mən. Şərafət müəllimə qeyd edərsən. Məktəbə qədər təhsil proqramı qrupunda dedikdə biz təlim nəticələri və inkişaf sahələri üzrə məzmun standartlarını, yəni pedaqoji proseslərin təşkili, yəni onu dedikdə biz təlim nəticələrinin qiymətləndirilməsini və monitorların aparılması sistemində əks olunan
dövlət sənədidir. Yəni kurikulum dövlət sənədidir. Bəli. Bəs müəllimə, dövlətin verdiyi tələb bizə minimaldır yoxsa maksimal? Minimal. Minimal. Bəs kurikulum belə deyək, formaldır yoxsa qeyri-formal? Kurikulum Formal sənəddir yoxsa qeyri-formal? Formal olar, Bəli, qeyri-formal. formaldır, qeyri-formal ola bilməz. Çünki dövlət sənədidir. Yaxşı müəllimələr, bu günlük bu qədər. Gecəniz xeyrə qalsın. Sağ olun. Xeyrə, çox sağ olun. Təşəkkür edirik. Sağ olun müəllimə. Sağ olun. Allah